bugün çox böyük bir yanlışa yol veririk. İntiharı biz artıq sanki bir şov xəbəri kimi yayımlayırıq və hətta orada bir ona bir bəzək də vururuq ki, buna görə elədi, bunun üçün biz artıq orada bir günahkar, zalim, qurban axtarmağa başlayırıq. Çox yanlışdır bu. Sanki bəzi insanların yatmış fikirlərinə oyanma səsləyir, oyanışa səsləyir. Daha çox intihara meyilliyə səbəb oluruq. Məncə biz intihar görüntüsünü yaymaqdan daha çox uyğun olar ki, marifləndirici intihar videoroliklərimi deyəyim, marifləndirici fikirlərin səsləndirmək. Bəli, çıxış yoluna yönəlməliyik. Biz bu çıxış yolunu sərhədləyən yəni, tərəflərə qaçmamalıyıq. Ona görə bu çox yanlış bir fikirdir. Yəni, mən bunu çox istəyərdim ki, sosial şəbəkələrdən bu cür xəbərləri yığışdırsınlar. Yəni, bugün gənclərimizi emosional bayaq dedi axı, emosional gənclərimizi yəni buna meyilli etmir, bəli, sövq etməkdən çəkindirsinlər. Həyatda hər şeyin kökü qorxudan başlayır. İnsanın müəyyən davranışlarının ilkin o pillələri başlayır, qorxu səbəblərindən başlayır. Görürsünüz mü, burada da böyük bir, hətta öldükdən sonra qınaq obyekti olma qorxusu yaranır insanda. Məni günahkar, günahsızam günahkar bilərlər qorxusu yaranır. Görürsünüz mü, insan o anda belə artıq, necə deyim, düşüncələrini artıq ağıllı düşüncələrdə olmur da. Yəni, sanki o bütün düşüncələrini bağlayır hər şeyə və telefonumu formatlayayım. Niyə? Çünki orada da artıq bir günahkar axtarışında olurlar ya. Yəni, bu deyiliş var da, yəni axtarış başlayır. Axı, kimdir günahkar? Ailə mi? Gənc mi? Nə, bir günahkar axtarırlar. Bəli, ona görə də mütləqdir ki, insanlarımızın bu cür davranışa sövq edir. Yəni, telefonumu formatlayayım, yanlışlarımı tutarlar. O yüzden de ben aslında burada böyle bir fikir seslendirirdim ki, gəlin biz hayatımızı özümüzə görə yaşayaq. Çünkü insan hayatını özümə görə yaşayanda bəzən bəzi insanlar bunu yanlış dəyərləndirirlər ki, özümə görə yaşasam, önəmsəmərəm heç kimi səhvləri yox. İnsan özünə görə yaşamağı öyrənməyə başlayanda daha az səhvə yol verir. Niyə? Çünki insan bilir ki, özü üçün ən dəyərli olan nədir? Onun üçün nə zaman daha çox yanlışa yol veririk, kimlər isə yaşamağı, kimlərin isə düşüncələrini yaşamağı öyrənməyə başlayanda və qabağımıza sərhəd qoyanda. Çünki biz onda yanlış və doğrunu doğru analiz edə bilmirik. Qeyd etmək istəyirəm ki, intihar səbəbləri, bir çox səbəbləri var. Məsələn, bu səbəblər psixiatrik səbəblər, bioloji, sosial, fizioloji səbəblər və genetik səbəblər var. Ümumiyyətlə belə başlayaq ki, psixiatrik səbəblər odur ki, yəni məsələn, daha çox depresiya, şizofreniya, şəxsiyyət pozuntuları və s. kimi halda olan insanlar intihara daha çox meyilli olurlar, yönəlirlər intihara. Bioloji səbəblərdə daha çox serotonin, beyində serotoninin azalması intihara, yəni meyilliliyi artırır. Fizioloji səbəblərdən ümumilikdə olaraq, məsələn, daha çox xəstələrdə, xərçəng xəstələridir, gicsi və s. kimi xəstələr daha çox meyilli olurlar intihara. Genetik səbəblərdə ailə daxili fərdlərdə, bir çox insanlarda olur ki, məsələn, qohumlardan, əqrabalardan və yaxınlardan intihara meyillili və intihar suisidlər olur və bu insanlarda da qohumlara keçiciliyi ola bilir. Yəni, intihara meyilliliyi artırır bu. Və digər bir səbəb isə sosial səbəblər. Yəni, ən aktual, hal-hazırda bəlkə də intiharlara daha çox səbəb olan mövzu səbəblər sosial. Sosial nədir? İnsanın özünün sosial mövqeyini möhkəmləndirə bilməmək, yəni, sanki qrupdan təcrid olunma hissləri və s. kimi hallar intihara meyilliliyi artırır. İntihar haqqında belə bir düşüncələr var. Bunlar çox yanlış düşüncələrdir və bugün insanlarımızı çox yanlış yönləndirir. Bir dəfə intihar etmək ağılsızlıqdır. Bu düşüncə çox yanlış bir düşüncədir. Çünki ən azından hər birimiz yaşadığımız müddətcə bir dəfə olsa belə bu bizim düşüncələrimizdən keçir bu intihar meyilliliyi. Və hətta belə bir fikir var ki, o zaman nə zamanlarsa daha çox bir neçə əsrlə, müddət öncə, illiklər öncə alimlərin hesablamaları, ümumiyyətlə psixiatrik yanaşmalarda
insanlarda daha çox əqli geriliyi, yəni ağıl, belə deyək, ağıllı olmayan insanlar, yəni ağıl geriliyi olan insanlar intihara meyilli insanlardır və ümumiyyət intihar edən insanları o siyahıya daxil edirdilər. Amma müəyyən müddət keçib artıq biz görürük ki, bugünkü intihar səbəbləri normal, yəni bir insanlardırlar, amma sanki anidən intihar etdi bir düşüncəsi yaradır. Bu çox yanlış bir fikirdir. İntihar cəhdi, meyilliyi anidən olmur. Yəni bu ümumiyyətlə müddətlə yığılmış, bastırılmış, həll olunmamış düşüncələrin yəni səbəb olduğu davranışdır. Son dönəmlərdə də xanımlarda olan meyillilik sual çünki buna əsaslanmışdı. Xanımlarda olan meyillilik nədir? Ümumiyyətlə yəqin ki, son dönəmlər ölkəmizdə də müəyyən ixtişaşlı dönəmlər olur. Feminist qadınların etirazları, bu kimi qruplaşmalar var. Mən əslində belə deyim, bəzən biz fikir ifadəliyimizdə o qədər bastırırıq ki, düşüncələrimizi, fikir ifadəliyimizi bastırırıq. Bəzən ifadə edə biləcəyimiz fikirləri aqressiv şəkildə, hər hansı bir çıxışlarla nümayişi bizə xeyirli olacağını və sözümüzün duyurulacağını hiss edirik. Çox yanlış bir fikirdir əslində. Bu. Çünki bizim ümumiyyətlə, nə ki bizim, bir çox ölkələrdə, daha çox müsəlman ölkələrində bu məsələ var. Gender bərabərliyi olsun, gender bərabərsizliyi daha çox özünü göstərsin. Bu belə-belə deyil. Yəni, bir çox ölkələrdə zamanla bu gender bərabərsizliyinə qarşı çıxışlar olub, yəni bu feminist çıxışlar, qadınların aksiyaları. Mən bunu demək istəyərdim ki, əslində qadınlarımız bugün ölkəmizdə biraz açıq danışacağım mən. Bastırılmış duyğularla yaşayırlar xanımlarımız və fikir ifadəsizliyi, fikir ifadəliyinin tam olmamağı necə deyək, natamam bir düşüncə, natamam bir insan zaten o tamamlıq yoxdursa mütləqdir ki, özünü həyatın hansısa bir dönəmində göstərəcək bu natamamlıq. Ona görə də bu günləri bastırılmış qadınların bastırılmış hissləri, mən xanımam, mən qadınam, mən ümumiyyətlə necə deyək, hər hansı bir etalon kimi, belə deyək, göstərici kimi, məsələn, mən bu günləri bir xanımamsa namus göstəricisi olmalıyam. Xeyr, əslində bu görə nə qədər yanlış bir fikirdir və xanımı nə qədər yanlış yola yönləndirir. Yəni, bu da nədən irəli gəlir? Ümumiyyətlə, insanların ünsiyyətindəki qıtlıq, belə deyək buna. Biz bəzən ünsiyyətdə o qədər yanlışlara yol verə bilirik ki, fikir ifadəliyi o qədər yanlış ola bilir ki, qarşımızdakı insanların fikir ifadəliyinə maneçilik törədə bilir. Yəni, bir yöndə bu xanımlara daha çox yönləndirilir. Ailədə ümumiyyətlə, biraz daha çox öncəlikli olan, yəni biraz digər, yəni daha çox bizdən öncəki nəslin nümayəndələri bu bir günahlandırma deyil, bir mühakimə deyil. Fikir ifadəliyidir bizim hal-hazır ki sorğumuz, onu da qeyd edək ki, yəni ailələrə qarşı seçilmiş bir mühakimə deyil, amma qız uşaqlarına, ümumiyyətlə gənc xanımlara qarşı yükləmələr onlarda duyğu bastırmasına gətirir və bu da düşünün ki, insanda zamanla bastırılmış duyğular mütləqdir ki, bir yerdə bir zaman bir çatışmaya səbəb olacaq. Bəli, ona görə də xanımlarda son dönəmdəki intihar meyilliliyi artır və mən ona görə əslində bu günləri ailələrdən və yaxud da ümumiyyətlə rəfiqələrin, dostların belə bir-biri ilə oturarkən ünsiyyətlərində daha çox açıq ünsiyyətə deməyək, anlayışlı ünsiyyətə keçməyini məsləhət fikir bildirərdim ki, belə olmağı daha uyğundur. Bir şey qeyd edək ki, ailələrdə uşaq böyüyür, amma biz bəzən unuduruq. Nə ki, ailədə uşağın böyüməyini, yanımızdakı digər partnyorumuzun belə dönəmlə dəyişkənliyini gözdən qaçırdırıq sanki. Uşaq olaraq qalır və yaxud da biz ondakı bir dəyişkənliyi görəndə keçər deyə düşünürük. Həll olunmamış bir şey öz-özünə keçirsə, demək, o keçmədi, o bastırıldı. Bir kənarda saxlanıldı. Yəni, çünki həll olunmayan bir şey necə keçə bilər? Bir yara əl gəzdirilməsə sağala bilər, amma sonradan digər bir fəsada səbəb ola bilər.